Okey. Bugün danışacağı likviditesi risk hakkında. Ümumi kısa malumat vereceğim, sonra geçeceğim bir başa bizim Excel faylların üzerine. Onların üzerinde meseleleri aydınlaştırmaya çalışacağım. İzah etmeye çalışacağım. Demek birinci başta likviditesi risk neden ibaret? Likviditesi risk nedir? Yəqin ki hatırlayırsınız, biz birinci dərsimizdə, birinci mövzumuzda danışanda demişdik ki, likvidity risk aslında bu növ qruplaşdırmada üçüncü səviyyə gəlib düşən bir riskdir. Yəni, bizim baza risklərimiz var idi. Əməliyyat, kredit, faiz dərəcəsi və valyuta riskləri. Bunların nəticəsində, bu risklərin hər hansı bir nəticəsində bizdə demək reputasiya və davranış riski yarana bilirdi. Yəni, reputasiya və müştərilərin davranışı riski yarana bilirdi. Bunun nəticəsində də bir çox risklər yarana bilirdi ki, bunlardan biri də likvidit riski idi. Biz indi həmin o likvidit riskini aydınlaşdırmağa çalışacağıq. Likvidit riskindən danışanda həmişə insanlar iki məsələni bəzən qarışıq salır. Həmişə yox, bəzən insanlar iki dənə məsələni qarışıq salırlar. Biri liquidity risk management, biri də liquidity efficiency management, effektivliyi idarə etməsi. Yəni risklərin idarə etməsi yoxsa effektivliyin idarə edilməsi, liquidity-nin effektivliyin idarə edilməsi. Bu məsələ həmişə liquidity risk management-də. Belə deyək, liquidity-nin effektivliyin idarə olması bir şeydir, amma riskinin idarə olması tamam başqa bir şeydir. Tamam başqa deyil, amma nisbətən fərqli bir anlayışdır. Müəyyən qədər daha sərt bir yanaşmadır. Likvidi risklərin idarə olması onun üçün lazımdır ki, heç bir təşkilat, hər hansı bir periodda, hansısa bir dövrdə likvid vəsait çatışmamazlığı ilə üzləşməsin və lazım olan ödəmə, belə deyək, məcbur olduğu bütün ödənişləri problemsiz yerinə yetirə bilsin. Əgər bunu eləyə bilməsən, onda artıq təşkilatın ciddi problemləri olduğu haqqında təsəvvür yarana bilər. Amma efficiency management ondan ibarətdir ki, biz likvid vəsaitin sərbəst qalmamasını və əlavə xərc gətirməməsini təmin eləməliyik. Yəni belə deyək və ən azından gətirdiyi xərcə görə hansısa bir gəlir gətirməsini təmin eləməliyik. Yəni belə bir vəziyyət təsəvvür edin. Təsəvvür edin ki, sizin deyə bir 20 milyon likvid vəsaitiniz var, 20 milyon nağd pulunuz var. Və hesablamalar göstərir ki, hər hansı bir hesablama sizə bildirir ki, siz 15 milyon vəsait saxlamalısınız. Yaxşı, belə deyək. Bu 20 milyon likvidity efficiency management baxımından nə deməkdir, yoxsa risk management baxımından, həm də risk management baxımından nə deməkdir? Gəlin bunu aydınlaşdırmağa çalışaq. Liquidity risk management baxımından 20 milyon yaxşıdır. Yəni 20 milyon o deməkdir ki, sizin kifayət qədər likvid vəsait ayırmanız var və hər hansı bir şoka davam gətirə bilərsiniz, hətta ondan daha çətin vəziyyət. Biraz belə deyək, hesablanmış vəziyyətdən, nəzərdə tutulmuş vəziyyətdən daha çətin bir vəziyyətə davam gətirə bilərsiniz. Amma efficiency management o deməkdir ki, siz burada 5 milyon artıq vəsait saxlamısınız. Hətta efficiency management baxımından nəzərdən keçirsəz, sizin əslində hazır saxladığınız o 20 milyon nağd vəsaitin, cashin bəlkə də hamısı artıq vəsaitdir. Belə deyək, onların hamısını hansısa bir formada investisiya eləmək lazımdır. Çünki efficiency onun nə dərəcədə gəlirli olub olmamasını təyin edir. Efficiency onunla təyin olunur. Amma risk management isə konkret likvidi şokuna belə deyək, davam gətirməyə nəzərdə tutulmuş bir şeydir. Əslində, xatırlayırsa dönən bir balaca bu VAR-la bağlı danışanda bu vəsaitin sərbəst qalıb qalmaması və konservativlik məsələləri müzakirə etmişdik. Liquidity məsələsində bir çox təşkilatlar, bir çox yanaşmalar mümkün qədər artıq likvid vəsaitin saxlanmasının daha yaxşı bir yanaşma olduğunu hesab edirlər. Çünki hesab olunur ki, likviditet risklə üzləşsəz, likviditet problemi ilə üzləşsəz, bunun yekunu o qədər də xoşa gələn olmayacaq. Bu baxımdan onu həll etmək lazımdır. Likviditet riski necə ölçülür?
necə baxırlar ki, likvid riski var yoxsa yoxdur. Demək, ən klassik yanaşma, belə deyək, bütün regulyatorların tələb elədiyi yanaşma, bizdə də hansısa bir formada tələb olunur, buna deyilir, maturity gap report. Bu müddət gapları üzrə aktiv və pasivlərin bütün balansın bölünməsi. Burada sizə verdiyimiz bu gap and ratios faylında belə standart bir dənə maturity gap report təqdim olunub. Müddət bölgələrinə baxırsanız, biz demək repricing gap-də bir qayda olaraq müddətləri aylar üzrə bölmüşdük. Yəni, ən kiçik müddətimiz orada 1 ay idi, sonra 1-3 ay, 3-6 ay və s. bu formada gap-ləri dəyişirdik. Amma burada, bu maturity gap reportda bizdə müddətlər 1-7 gündən başlayır, sonra 8-30 gün gəlir. Bu şərtə də əslində siz istəsəz 8-15 gün arasında da bir gəpə baxa bilərsiniz, çünki bu da maraqlı ola bilər. Sonra gəlir 1-3 ay, 3-6 ay və s. bu formada 2 il, 2-5 il və s. 2-5 ildən böyük ayrıca bir gəp kimi verilir. Görək burada nə əks olunur? Demək, valutasının nasıl olmayaraq burada sizin bütün aktivləri öz əksini tapıb. Vault Cash nə maqbuldur? Current Accounts at Central Bank, Mərkəzi Bankdakı hesablarımız, məcburi ehtiyat normaları, depozit hesabları Mərkəzi Bankda, repo üçün istifadə oluna bilən dövlət qiymətli kağızları, reverse repo, əks repo əməliyyatları və s. Baxsaz, hamısını bir-bir görəcəksiniz burada. Balansda nəyi görmək mümkündürsə, balansda nələr mümkündürsə, bunlar burada əks olunub. Burada göstərir. Sonra gördüyünüz kimi yəni customer loans. Bəli. Bu sadəcə o deməkdir ki bir belə deyək də o sizdə müxtəlif tipli məhsullar ola bilər də, istehlak, mikro, nə bilim, SMI və s. Bu, həmin onları nəzərdə tutur. Hər biri üzrə bizim... Əslində, gap reporta baxanda maraqlı olur ki, görə hansı tərəfdə bizdə daha çox gözlənti var. Məsələn, hər məhsul üzrə bir bölmə, struktur bölmə necə deyək, məhsul ola bilər. Buna görə çox hallarda maraqlı olur. Buna baxma vacibdir. Və s. Eyni zamanda liabilitylər bu formada bölünüb, bu formada göstərilib, equity göstərilib və s. Maturity gap-lər də tapılıb. Gəlin, indi maddələri ayrı-ayrı getmirəm, maddələr o qədər önəmli deyil bizim üçün, çünki dediyim kimi, əvvəldə qeyd elədiyim kimi, balansınızda olan maddələrin hər birini, sizə maraqlı olan maddələrin hər birini bura daxil edə bilərsiniz. İstəsəz, yenə də dediyim kimi, kredit portfelini bütöv bir rəqəm kimi verə bilərsiniz, amma bu formada verməyə də maraqlıdır, bu formada baxmaq da maraqlıdır. Çünki gəlin haradan gəldiyini görmək olur, ən azından haradan gəldiyini aydınlaşdırmaq olur. Fikir verin gəpə, bu hansısa bir konkret bir təşkilatın gəpidir, maturity gəpləridir, bu real bir göstəricidir. Adını heç mən də bilmirəm hansı təşkilatdır, amma real bir təşkilatın maturity gəpləridir. Baxın buna, demək, birinci maturity interval üzrə, birinci period üzrə, 1-7 günlük interval üzrə, bizim maturity gap-imiz 35 milyon mənfidir. Bu nə deməkdir? Baxanda adam elə gəlir ki, 7 gün ərzində bu təşkilat öz deyək öhdəliklərini yerinə yetirə bilməyəcək. Yəni müqavilə üzrə baxanda, müqavilə üzrə öhdəliklərə və aktivlərə baxanda bizə elə gəlir ki, 7 gün ərzində bank artıq likvidlik şoku ilə üzləşəcək. Likvidlik problemi ilə üzləşəcək. Eyni zamanda 8-30 günə də baxanda həmin nəticəni görürük. Aşağıda da kumulyativ gap verilib. Görürsünüz, kumulyativ gap üzrə də baxsaz, sizin ümumilikdə, demək, 3 aya qədər olan periodda demək, likvidlik problemimiz olduğu görünür. Belə bir şey, belə bir təəssürat yaranır. Bizim... Aha. Maturity, standart maturity gap-in problemi ondan ibarətdir ki, o kontrakt üzrə maturity date-ləri və kontrakt üzrə maturity date yoxsa tələbli bir tərif yaratdırsa, onun
ən kiçik məhçürlüyə daxil eləməklə bu məhçürlük gap reportunu təşkil edir. Bu sadəcə statik klassik bir gapdir. Bu elə də önəmli bir şey deyil. Belə deyək, analiz baxımından ciddi önəmə malikdir. Amma bu forma biz üçün önəmlidir. Çünki sonra biz buradakı maddələr üzrə artıq deməli kontrakt tarifləri üzrə gözlənilən ödənişləri və daxil olmaları yox. Hesablanmış, yəni müxtəlif metodlarla çıxarılmış bu ödəniş və daxil olmaları nəzərə tutacaq, onları bura əlavə edəcək. Bu bizə kömək edəcək ki, biz real olaraq bizim harda likvidlik problemimiz ola bilər, real gapimiz hardadır və bunu aydınlaşdıra bilək. Okay. Maturity gap ilə bağlı. Baxsanız bura period gap, bir də cumulative gap burada verilib. Sonra bunun qrafiki də burada təqdim olunub. Sırf maturity gap üzrə hansısa bir sual varsa, rahat olsa bunu bildirin. Ondan sonra artıq reşi olaraq keçmək istəyirəm. Maturity gap ilə bağlı heç bir sual yoxdur. Yəqin ki. Okay.